olsun, hörmətli izləyicilər. Həqiqətən də müharibənin 13 günü Rusiya üçün hərbi uğursuzluqla xarakterizə olunmalıdır. Əlbəttə, Rusiyanın az da olsa torpaq əldə etdiyini, Ukraynanın müəyyən ərazilərini işğal etdiyini bilirik. Amma Rusiya əslində elə dünyada tamam başqa şey gözləyirdi. Əvvəla Rusiya rəhbərliyi özü buna hazır idi və belə inanırdı. İkincisi də beynəlxalq aləmdə, hətta Pentagon rəsmlərinin də sızdırdığı məlumatlarda qeyd olunurdu ki, Rusiya ordusunun 48, uzağı 72 saat ərzində, yəni 2-3 sutka ərzində Kiyevi götürməsi tamamilə realdır. Rusiya dünya liderliyinə iddialı olan bir dövlətdir. Ukrayna isə təqribən orta miqyaslı, orta çəkili bir dövlət. Yəni onların resursları, hərbi gücləri müqayisə olunan deyil. Ona görə də Rusiya rəhbərliyi özünü inandırmışdı ki, Blitzkrieglə, ildırım sürətli müharibə ilə tez bir zamanda Kiyevi və böyük şəhərləri tutub Ukraynada hökumət dəyişikliyinə nail olacaq və bütün dünyanı fakt qarşısında qoyacaq. Ona görə də Rusiyaya qarşı ağır sanksiyalar olmayacaq. Dünya bu reallıqla barışacaq. Dünya güya Rus silahının, ordusunun gücünü görəcək. Növbəti dəfə hamı Rusiyadan qorxacaq və həmin bu imicin möhkəmlənməsi, hakimiyyətin möhkəmlənməsi hesab edirlər ki, Rusiyanın hərbidə verdiyi itkiləri kompensasiya edəcək, o cümlədən iqtisadi sanksiyaların müəyyən labüd nəticələrini kompensasiya edəcək. Tamamilə başqa bir vəziyyət yarandı. Heç inandırıcı deyil. Müharibənin 12-ci günü Rusiya Ukraynanın yalnız bir böyük sayılan, çox da böyük yox, amma hər halda vilayət mərkəzi olan şəhərini, Xersonu işğal eləyə bilib. Yerdə qalan bütün böyük şəhərlər hələ də müqavimət göstərirlər. Və ən vacibi, Rusiya bu günlərin ərzində çox böyük itkilər verib. Aviasiyasının, hərbi texnikasının, canlı qüvvəsinin əhəmiyyətli bir hissəsini itirib artıq bu 12 gündə. Rusiya özünün nisbətən dəqiq hesab olunan raketlərinin əksəriyyətini artıq istifadə eləyib. Ona görə də bu 12 gün Rusiya üçün hərbi baxımdan uğursuzluq kimi xarakterizə olmalıdır. Rusiya rəhbərliyi qarşısına qoyduğu məqsədlərin heç birinə bu 12 gündə nail ola bilməyib. Tamamilə əksinə, Ukraynada hərbi vətənpərvərlik ruhu çox güclənib, özgüvən artıb, Ukrayna ordusu çəkinmədən vaxtaşırı əks hücuma keçir, Rusiya ordusuna çox ağır itkilər verir və artıq o rəqəmləri bizim hörmətli izləyicilərimiz bilirlər, mən onları sadalamaq istəmirəm. Həddindən artıq çoxlu sayda Rusiya hərbi texnikası, aviasiyası, qırıcı təyyarələr, helikopterlər sıradan çıxarılır və Rusiya bu savaşda ən qiymətli olanı itirməkdədir. Xarizmasını itirir, hərbi qüdrətini itirir. Hamının gözündə kiçilməyə başlayır. Ona görə də hesab edirəm ki, tamamilə haqlısınız. Baxmayaraq ki, Rusiya bütün ötən il ərzində bu savaşa hazırlaşıb. Ötən il ərzində hazırlaşıb deyərkən, mən onu nəzərdə tuturam ki, konkret olaraq Ukrayna istiqamətinə orduları toplayıb. Şimal dənizindən uzaq şərq hərbi dairəsinə qədər hər yerdən orduları səfərbər eləyib Ukrayna sərhədinə. Amma əslində bu savaşa hazırlıq 2008-ci ildə Gürcüstan işğal olunan zaman, o Cənubi Osetiyanı, Abxaziyanı Rusiya tanıyanda kiçik miqyaslı bir hərbi əməliyyat keçirdi Gürcüstana qarşı. Ondan sonra Rusiya öz ordusunun yenilənməsi haqqında bir konsepsiya qəbul edib və o vaxtdan başlayaraq 100 milyardlarla dollar orduya pul xərclənib və güya modernləşdirib ordu və bugünkü vəziyyətə gətirib çıxarılıb. Həmin bu son 14 ildə Rusiya ordusunun modernləşməsinin nəticəsidir bugün bizim gördüyümüz həmin bu utandırıcı səhnələr. O mənada əslində Rusiya bu savaşa 10 ildən artıq dövrdə hazırlaşmışdı. Konkret ordunu səfərbər etmək üçün 1 ilə qədər müddətdə hazırlaşmışdı və nəticə Rusiya üçün əməlli başlı pərtçilikdir. Niyə görə bu belə alındı? Bəli, sizin də dediyiniz kimi beynəlxalq hərbi ekspertlər təsdiq edirlər ki,
Rusya bütün o döyüşən qüvvələrin əksəriyyətini ki yığmışdı Ukraynanın ətrafına, onu döyüş günlərində biraz da artırıb 150 min toplamışlar, indi 170 minə qaldırıblar. Onun da 95%-i artıq Ukraynanın daxilindədir, döyüşlərə cəlb olunub. O qədər həyəcanlanıblar ki, heç strateji rezerv də saxlamayıblar. Açığı bu hərbi baxımdan həddindən artıq avanturist bir addımdır. Mən belə bir savaşlar xatırlamıram ki, savaşın hələ cəmi 12-ci günü olsun və mərkəz komandanlıq özünə ciddi bir rezerv saxlamamış olsun. Demək olar ki, əksər qüvvələr bu savaşa artıq cəlb olunublar, amma nəticə yoxdur. Nə ilə əlaqədardır bu? İlk növbədə mənim fikrimcə onunla əlaqədardır ki, Rusiya ümumiyyətlə 21-ci əsrin müharibəsinə hazır deyildi. Bizə göstərilən o paradlarda, təbliğat proqramlarında göstərilən o yeni raketlər, müasir qırıcılar, müəyyən nümunəvi, belə deyək ki, sərgilərə qoyulan yeni tank modelləri və başqa müasir texnika Rusiya ordusunu ifadə etmir. Onların hamısı demək olar ki, gözdən pərdə asmaq üçün idi. Onlardan hamısı dənə-dənə hazırlanıb, sərgilərdə göstərməkdən ötürü, hərbi paradda göstərməkdən ötürü, amma Rusiya ordusunun əsas silahlarını aviasiyadan zirehli texnikaya qədər, atıcı silahlara qədər silahlarının 90%-dən artığı Sovet İttifaqından qalma silahlardır. Baxın, 40-50 il bundan qabaqki savaş üçün hazırlanmış silahlarla Rusiya ordusu silahlanıb. Bax, bu birinci səbəbdir. Rusiya müasir müharibə üçün hazırlıqlı olmayıb. Özünü də, dünyanı da aldadıb, belə təəssürat yaradıb ki, güya onun ordusunda çox güclü bir modernləşmə aparılıb, güya olduqca çoxlu sayda dəqiq silahlar hazırlayıblar, amma əslində indi bu savaş ortaya qoydu ki, həmin o nisbətən dəqiq silahlar, ona görə demək istəyirəm ki, bunu dəqiqləşdirirəm ki, hətta bu savaşda Rusiyanın o dəqiq silah kimi bizə təqdim elədiklərinin arasında yalnız kalibr raketləri nisbətən özünü doğrultdu. İskəndər raketləri özünü doğrultmayıb. Yeni təyyarələr, həmin o Su-30 SM-lər, Su-34-lər, Su-35-lər özünü doğrultmayıb. Yalnız özünü doğruldan kalibr raketlərdir nisbətən və onların da dəqiqliyi plus minus 15 metrdir. Dəqiq silahlar üçün, məsələn, Amerikan, NATO silahları üçün bu bir abırçılıqdır. Necə yəni 15 metr kənardan hədəfi vurasam? Siz yəqin ki görürsünüz, məsələn, demək, adicə bayraqdarlar öz hədəfini hansı dəqiqliklə vururlar? Təsəvvür edin ki, o hədəfdən 15 metr kənara atəş atsa nəyə nail ola bilər ki? Kalibr raketləri bugün Rusiyanın ən dəqiq hesab olunan silahları hədəfi təqribən 15 metrə qədər yanırtma ilə vurur. Başqa silahlar özünü doğrultmadı. Bax, bu birinci səbəbdir. Rusiya hərbi baxımdan müasir 21-ci əsrin müharibəsinə hazır tərəf deyildi. Texnoloji baxımdan Rusiya bu müharibənin geridə qalmış tərəfidir. Baxmayaraq ki, həmin o miqyasın hesabına, Sovetdən qalma o su, MiG təyyarələrin hesabına havada müəyyən üstünlüyü var, raketlərdə müəyyən üstünlüyü var, amma Ukrayna müdafiə olunur bayraqdarlarla, javelinlərlə, müasir tank əleyhinə, zirehli texnika əleyhinə, silahlarla, hansı ki onların heç biri, onların analoğu, onlarla mübarizə vasitələri Rusiya ordusunda yoxdur. Bax, bu birinci mühüm səbəbdir. İkinci mühüm faktor Ukrayna ordusunun və xalqının müqavimətinin düzgün hesablanmamasıdır. Özlərini öz yalanlarına inandırmışdılar. Hesab edirdilər ki, doğrudan da Ukraynada əhalinin xeyli hissəsi Rusiya ordusunu gülç şəklə qarşılayacaq, onları güya azad edəcəklərinə inanacaq. Tamamilə əksi alındı. Ukrayna bir millət olaraq bu savaşda tam olaraq formalaşdı. Hətta orada yaşayan ruslar, rus dilli, bəlkə 5-10 il bundan qabağa qədər hətta özünün milli kimliyini müəyyənləşdirməkdə çətinlik çəkən insanlar indi Ukrayna dövlətinin ordusunun ətrafında ciddi şəkildə birləşiblər. Ukrayna daxildən monolitdir, işğala qarşıdır. Ordu, xalq, dövlət birliyi var və çox ürəklə vuruşurlar və ona görə də ikinci bir
mühüm səbəb Rusiyanın uğursuzluğunun tərəflərin motivasiya fərqidir. Yəni hərbi hazırlıq fərqini kənara qoysaq, silahlanma fərqini kənara qoysaq, motivasiya fərqi bu iki tərəfdə həddindən artıq çox fərqlənir. Ukraynalılar inanırlar ki, onlar vətən savaşı aparırlar. Ukraynalılar dövlətlərini, vətənlərini, ailələrini işğalçıdan qoruyurlar, ölümə rahatlıqla, cəsarətlə gedirlər. Rusiya əskərləri, zabitləri, hansı ki onlar da bir çox işğalçılara qarşı savaşda vaxtı ilə çox böyük şücaət göstəriblər və indi də inanıram ki, bütün o texnoloji geriliyi ilə bərabər əgər Rusiyaya hansısa xarici qüvvə hücum eləsəydi, həmin vaxt bugün o əsir düşən, motivasiyasız görünən Rus əskər və zabitləri daha yaxşı vuruşardılar. İndi onların motivasiyası yoxdur. Onlar bu günə qədər dərk etməyiblər, onları heç kim inandıra bilməyib ki, onlar nə axtarırlar Ukraynada, onlar nə gəzirlər Ukraynada, Ukraynanı nəyə görə onlar işğal eləməlidirlər. Bu savaş Rusiyanın savaşı deyil. Rus millətinin, Rus xalqlarının savaşı deyil. O insanlara heç kim ağlabatan formada izah edə bilməyib ki, onlar nəyin naminə ölməlidirlər. Hansısa bir dövlət başçısının yersiz, agressiv, bütün həddini, əndazəsini aşmış iddialarına görə insanlar nəyə görə özlərini qurban verməlidirlər? Nəyə görə cavan canlarını kiminsə ambisiyalarını təmin etməyə, kiminsə hiçkəsini təmin etməyə qurban verməlidirlər. Ona görə də Rusiya ordusunda Ukrayna ordusundan fərqli olaraq motivasiya yoxdur. Əksinə, əgər Ukraynalı əskər və zabit arxasında millətinin yeşil dəstəyini görürsə, ailələrinin yeşil dəstəyini görürsə, dünyanın, bəşəriyyətin dəstəyini görürsə, Rusiyalı əskər və zabit ailələrindən də nicaranlıq hiss edir. Xəbər tutur ki, ölkəsində başdan ayağa müharibə əleyhinə kampaniya gedir. Sadə insanlardan oliqarxlara qədər hamı müharibəyə qarşı çıxır və bütün dünya bu müharibəyə qarşı çıxır. Rusiyanı bütün dünya işğalçı hesab edir. Həmin o əmrə tabi olub Ukraynaya göndərilmiş əskəri işğalçı əskər sayır. Və bu, onların motivasiyasına çox ciddi şəkildə təsir göstərir. Və mən sizi əmin edirəm ki, bu hərbi nəticələrin Rusiya üçün uğursuz əldə olunmasında həmin vaxt bu motivasiya fərqi həddindən artıq böyükdür. Növbəti faktor ictimai rəylə bağlıdır. Həm ölkə daxilində, biz bu barədə danışdıq, həm də beynəlxalq aləmdə. Beynəlxalq aləmin, insanlığın, bəşəriyyətin hamılıqla Ukraynanın arxasında olması, onların haqlı davalarına verdiyi mənəvi dəstək, siyasi dəstək o insanların özgüvənini artırır. Bu günləri müasir dünyada müharibələrin taleyini əsasən iki faktor həll edir. Hərbi texnologiya, düzdür, o da iqtisadiyyatla bağlıdır. Hərbi texnoloji üstünlük və ovqat, ordunun ovqatı, o da formalaşır ictimai rəyin gücü ilə. Rusiya bu müharibənin hələ başlamamışdan əvvəl informasiya savaşını uduzub. Görün, necə də savadlı işlədilər Rusiyanın rəqibləri. Məlum oldu ki, hələ məsələn, heç bir savaş filan gündəmdə yox idi. Artıq bunlar heç bir bəhanəsiz savaşa hazırlaşırdılar. Amerika kəşfiyyatı bu savaşın hansı coğrafiyada, hansı ardıcıllıqla gedəcəyini aylar öncə vermişdi ictimaiyyətə. Hətta bunlar əziyyət çəkib o planları da dəyişmədilər ki, Amerika kəşfiyyatını yalancı çıxarsınlar. Sadəcə günün fərqini bir neçə gün dəyişdilər. Amma haradan Xarkova hücum olacaq, haradan Kiyevə hücum olacaq, digər şəhərlərə qarşı hansı hücumlar olacaq, ilkin hədəflər nələr olacaq, bütün planların hamısı öncədən qoyulmuşdu. Bütün bəhanələr öncədən deşifrə olunmuşdu. Həmin o saxta bayraqlarla, yəni güya ki, Ukraynalı adı altında Rusların özünün 5-ci kolonu diversantları hücum eləyəcək əməliyyatı pozulmuşdu. Sübut olundu ki, həmin o qondarma DNR-in, LNR-in rəhbərləri heç bir savaş olmadan hazır göstərişlə savaşdan neçə gün qabaq müraciətlər ediblər xalqa, Rusiya rəhbərliyinə, ordunu salmaqla bağlı. Yəni, informasiya savaşını Rusiya tamamilə uduzub və bugün informasiya savaşında Rusiya tamamilə təklənib.
Rusiyanın özü də azad cəmiyyət olmadığına görə, Rusiyanın informasiya savaşı aparmağa resursları da yoxdur. İctimai rəy bir mənalı şəkildə bütün dünyada, biz indi Azərbaycandakı ictimai rəyi bilirik, hər kəs görür, sağına soluna baxsın, internetə baxsın, hər yerdə insanlar Ukraynanın haqlı davasına dəstək verirlər. Və inanın ki, çox az 2-3 ölkə istisna ola bilər ki, qalan bütün dünyada vəziyyət belədir. Baxın, bu ictimai rəydəki Ukraynanın üstünlüyü Rusiyanın hərbi məğlubiyyətinin növbəti bir səbəbidir. Bu, indiki Rusiya üçün uğursuz nəticəyə təsir edən daha iki faktoru da vurğulamaq istəyirəm. Biri ondan ibarətdir ki, dünyanın dəstəklədiyi arxasında durduğu, yardım etdiyi, milyardlar xərclədiyi bir dövlətlə hamının təklədiyi, təcrid etdiyi, hörmət etmədiyi, qınadığı dövlət üz-üzə gəlib. Yəni, Rusiya bu prosesdə tamamilə təklənib, yalnız özü kimi 3-4 tam diktatura rejimləri tərəfindən dəstəklənib, o siyahı özü bir rüsvayçılıqdır ki, kimlər BMT-dəki səs vermədə Rusiyanı dəstəklədilər, bizim izləyicilərimiz hansı bilirlər təqribən o dövlətləri. Ukraynanı isə 141 dövlət rəsmən, açıq, adbaat səs verərək dəstək verirdilər. Və o dəstək formal dəstək deyil. Ukraynanın arxasında dünyanın hərbi dəstəyi var, iqtisadi dəstəyi var, mənəvi siyasi dəstəyi var, bu fərq var. Və nəhayət, Rusiya-Ukrayna savaşında iki idarə etmə modeli üz-üzə gəlir. Avtoritarizm, yarım diktatura, indi getdikcə yəqin ki, tam diktatura olarlar. Yarım diktatura, avtoritar idarə etmə ilə demokratiya üz-üzə gəlir. Və demokratiyanın üstünlükləri çıxıb ortalığa bu savaşda. Nə də göstərib demokratiyanın üstünlükləri? Demokratiya imkan verib ki, Ukraynalılar içindən ən yaxşıları seçiblər bütün dövlət vəzifələrinə. Baxın siz Zelenskinin komandasına, Müdafiə Nazirinə baxın, Xarici İşlər Nazirinə baxın, Radanın deputatlarına baxın. Necə vuruşurlar, necə mübarizə aparırlar, necə qabiliyyətlidirlər. Merlərə baxın siz. İşğal altında belə şəhərlərin təsərrüfatını necə idarə edirlər? Öz şəhərlərinin müdafiəsində, əllərində silah necə iştirak edirlər? Budur demokratiyanın gücü. Demokratiya imkan verir ki, toplum içindən ən yaxşıları seçsin. Və o ən yaxşılar millətə ən yaxşı xidməti göstərir. Allah bizdən uzaq eləsin. Bir anlıq təsəvvür eləyin. Məsələn, indi bu İlham Əliyevin rayonlara təyin elədiyi icra başçıları ilə müqayisə eləyin Ukrayna şəhərlərinin merlərini. Elə savaş günlərində zaten göründü. İndi bizim savaşımız Rusiyanın Ukrayna ilə savaşı kimi deyildi. Biz o savaşın bir mənalı, haqlı və güclü tərəfiydik. Ukrayna əzilən tərəfdir. Torpaqları işğal olunan tərəfdir. Və orada görün o merlər, o deputatlar hansı şücaəti nümayiş etdirirlər. Azərbaycan hökumətinin siyahı ilə seçdiyi, elə Rusiya hökumətinin də, başqa avtoritar rejimlərin də siyahı ilə seçdirdiyi hansı merdən, deputatdan o igidliyi, o şücaəti gözləmək olar? Baxın, bax, fərq budur. Demokratiya və avtoritarizmin üz-üzə gəlməsi toplumların fərqini göstərir. Bir neçə şəhər ələ keçirdiblər. Siz yəqin ki, bilirsiniz, mən də öz Facebook səhifəmdə tez-tez məhz o materialları paylaşıram ki, Rusiyanın işğal etdiyi şəhərlərdə belə, Kherson ən böyüdür, amma digər şəhərlərdə belə, baxın, yerli əhali həmin o silahlı işğalçıların qarşısında belə mitinglərdən qorxmur. İnsanlar azadlığa alışıb, azad fikirli insanlardır, müti deyil, qorxaq deyil. Hər biri özü bir komandirdir, təşəbbüskardır. Rusiya ordusunda təşəbbüs çatışmır. Bütün komandaların hamısı ən yuxarıdan verilməlidir. Kremldən komanda gəlməyənə qədər heç bir hərbi hissə komandanı özü müstəqil qərar verə bilməz. Amma Ukraynada hər bir döyüşçü özü-özünə rəhbərdir. Təşəbbüskardır. Hər bir sosial şəbəkə fəalı özünü informasiya savaşçısı hesab edir. Çəkir, paylaşır, mübarizə aparır. Rusiyada bu təşəbbüs yoxdur. Mən bu mövzunu uzatmadan demək istəyirəm ki, Rusiya və Ukrayna arasındakı hərbi toqquşma həm də bu iki idarə etmə sisteminin effektivliyini qoyur ortalığa. Bəli,
demokratiyanın effektivliyi sübut olunur. Avtoritarizmin bacarıqsızlığı çıxır ortalığa. Bir adam hakimiyyətinin hər şeyi, nə zaman, nəyi, necə etməyi bilənlərin hakimiyyəti süquta doğru gedir. Çünki onlar özlərini də xalqlarını da aldadırlar deyəndə ki, mən hər şeyi bilirəm. Dünyada elə şey yoxdur. Hər şeyi hamıdan yaxşı bilən adamlar. Demokratiyalarda belə hallar olmur. Yalnız bu avtoritarizmə xastır və o təşəbbüsü boğur. İnsanların qabiliyyətini boğur. Heç kim alternativ fikir səsləndirə bilmir. Və bizim gözümüzün qabağında Rusiyada iflasa məruz qalan məhz həmin o tək adam hakimiyyətidir. Nəyi, nə vaxt, necə etməyi bilənin hakimiyyətidir. Baxın, indi bir özlərindən bir gündəm yaratdılar. Gətirdilər elə vəziyyətə çıxardılar ki, indi Ukraynada nə? Yay kimi yay deyil ki, deməli həmin o zirehli texnika, tanklar, kolonlarla gəlməsinlər, cərgiyə çevrilsinlər, müxtəlif istiqamətlərdən hərəkət eləsinlər. Nə də qışın o torpağın donmuş ayları da deyil. Artıq yaz gəlib çatır, hər yerdə bataqlıq. Siz görürsünüz o kolonları, hamısı kolonla hərəkət edir şosə yollarında. Nəyə görə? Çünki yoldan kənara çıxa bilmirlər. Elə bir iqlim vaxtı seçilib ki, o həmin hər şeyi bilənin hesabına. İndi Ukrayna ordusu sadəcə kolonlarla çox rahatlıqla mübarizə aparır, bayraqların, javelinin hesabına və öz aktivini günü-gündən artırır. Onu vurğulamaq istəyirəm ki, sonda onun altını cızmaq istəyirəm ki, bugünkü Rusiya ordusunun gördüyümüz uğursuzluğu, Rus hərb maşınının xarizmasının cızılması həmin o avtoritar tək adam hakimiyyətinin gətirdiyi fəlakətdir Rusiyaya. Məhz o tək adam hakimiyyəti Rusiyada insanların yaradıcılığını boğub, onların qabiliyyətini boğub, onların özünü ifadəsini boğub və nəticədə o qədər böyük tarixi ənənələri olmuş, çox kifayət qədər savadlı və bacarıqlı bir milləti indiki kimi acınacaqlı bir duruma gətirib çıxarıb həmin bu anti-insani idarə etmə. Bunu mən nəyə görə xüsusi altını cızaraq vurguladım? Bizə də şamildir bu. Bugün bizim bu qədər varlı ikən, xalqımızın bugün bu qədər acınacaqlı vəziyyətdə yaşamağı, bax, həmin o tək adam hakimiyyətinin nəticəsidir. Neftin qiyməti qalxıb, bareli 130 dollara. Nəyə görə bizim xalqımız öz süfrəsində, cibində bunu hiss eləmir? Nəyə görə bu qədər zəngin məmləkətin övladları bu qədər acınacaqlı yaşayır? Baxın, həmin o tək adam hakimiyyətidir. Ona görə də biz bilməliyik ki, bəli, bugün Rusiyanın hərbi uğursuzluğunun arxasında çoxlu səbəblər var. Yəqin ki, ən aparıcısı həmin o Rusiyadakı idarə etmənin qabiliyyətsizliyidir. Tək adam, avtoritar hakimiyyətin iflasıdır.